İranın İsrailə hücumunda dronlardan istifadə etməsi bu ölkənin sözü gedən cihazların istehsalında ciddi irəliləyiş əldə etdiyini sübut edir. 300-dən artıq pilotsuz uçuş aparatı ilə reallaşan hücumlar İranın dron sənayesinin inkişafından xəbər verir. Üstəlik, İran dronların xarici satışı ilə də böyük gəlirlər qazanır. Bu ölkəyə məxsus puaları İsraillə Həmas arasındakı müharibədə Rusiya-Ukrayna münaqişəsində də görmək mümkündür. Bloomberg-in məlumatına görə, İran dronları hər il dünyada münaqişələrin gedişatına daha çox təsir edir. Ölkə dron satışından müdafiə sənayesini maliyyələşdirmək üçün valyuta qazanaraq strateji ittifaqlar qurur. Pilotsuz uçuş aparatlarının ən azından 136 ədəd şahid pilotsuz uçuş aparatlarının istifadə etməsi artıq İranın ciddi olaraq pilotsuz uçuş aparatlar istehsalı edən ölkə statusunda olduğunu göstərir və İran da biraz bu pilotsuz uçuş aparatlarının həm məsafəsinin və yüksəkliyə qalxma taktiki texnik xüsusiyyətlərinin və bir də optik nişancaqlarla idarə oluna biləcək pilotsuz uçuş aparatlar halına gətirməsi ki, dəqiq nöqtə zərbələri yendirilməsi statusuna malik olması baxımından inkişaf etdirəcəyini göstərir. Ekspertlərin fikrincə, İranın pilotsuz uçuş aparatları ilə bağlı kütləvi şəkildə istehsalının bir çox məqsədi var. Ən əsası Tehran müasir dövrün tələblərinə əsasən döyüş meydanında pilotsuz uçuş aparatlarında ciddi təsir mexanizminə malik ölkə statusunu qorumaq niyyətindədir. Digər məqam dron sənayesində əldə olunan gəlirdir. Çünki hazırki dövrdə silah satışı dünyada ən çox gəlir gətirən bizneslərdən hesab olunur. Əsas maraqlardan biri gəlirlərin daha çox olmasıdır. Bu, bir dövlətlə məhdudlaşması məsələ olmadığı üçün məhz dünya ölkələri, hansı ki, məhz 20 il, 30 il bundan öncə silahlanmanın dayandırılması, eyni zamanda arsenalında olan silahların sayının azaldılması ilə bağlı müəyyən anlaşmaya getmişlər. Ancaq çox ciddi şəkildə sonra da məhz həmən dövlətlərin özləri bu anlaşmanı pozdular. Ekspertlər bildirir ki, mövcud vəziyyətdə istənilən dövlət təhlükəsizliyinin təmin olunması üçün ordusunu öz istehsalı olan silahla təmin etməsini zəruri hala çevirib. Bu baxımdan da ölkələr silah alışı ilə yanaşı, istehsalı məsələsində də ciddi addımlar atırlar.